Hər kəsə salamlar dostlar, İlaq TV-yə xoş gəlmisiniz. Mən Evin Ağbalayev yepyeni bir video ilə qarşınızdayım dostlar. Bugün sizlərlə bərabər son günlərdə yayılmış xəbərlə bağlı danışmaq istədim. Bu xəbər nədən ibarətdir dostlar? Hər yerdə görmüsünüz yəqin ki, nəm radiasiya çox olacaq bu filan saatlarda bizim yer kürəmizdə, nəm telefonları söndürün, belə deyilədir. O mesajlardan danışmaq istəyirəm. Bir neçə gün əvvəl mənim WhatsApp profilimdə belə deyim. Bir neçə mesaj gəldi və bu insanlar mənə bu mesajları atandan sonra mən elə bildim bu trolldür. Amma ondan sonra neçə nəfər mənə bu mesajı atdı və bu insanların digərləri ilə heç bir əlaqəsi yox idi. Ona görə də mən bunun troll olmadığını başa düşdüm və tez telefonu söndürdüm və qoydum başqa yerə. Yəni özümdən uzaqlaşdırdım. Hal-hazırda da siz o mesajı görürsünüz. Bəli, görürsünüz ki, artıq belə xəbərləri mənə göndərmişdilər, mən də doğrudan da təşvişə düşdüm və telefonu söndürdüm, qoydum. Səhər açıldı və mən səhər telefonu götürdüm və bir neçə dostum da mənə WhatsApp-dan dedi ki, bunların da bir-biriyle əlaqəsi yox idi həqiqətən də. Dedilər ki, bugün dünyanın sonudur, nə bilim, NASA və Google da bunu təsdiqləyib və mən artıq doğrudan da qorxuya düşdüm, dedim, bu nədir? Amma mən həmişə belə şeylər olanda bunun zarafat olduğunu anlayıram. Amma yəni, bir-birinlə əlaqəsi olmayan insanlar göndərdiyi üçün bunun zarafat olmadığını anladım və girib araşdırmağa başladım. Siz bilirsiniz ki, Instagramda, Facebookda xəbər səhifələr var. Xəbər səhifələrində də o dəqiqə paylaşırlar elə şeyləri. Mən girdim, araşdırdım və Instagramda bir səhifə var. Oradan tapdım ki, belə bir şey olub həqiqətən də. Nə bilim, günəşdə deyəsən tarixində ən böyük partlayış olub. Və bu partlayış nəticəsində də yer kürəsinin ətrafına bu vaxta kimi olan ən güclü radiasiya yayılıb və buna görə də radiasiyası güclü olan cihazları özümüzdən uzaq tutmalı olmuşuq. Yəni, həqiqətən də bunun olduğunu anladım, amma yəni bu dünyanın dağılması filan yoxdur. Yəni, sizə də göndərilərsə bu mesajları inanmayın, çünki artıq, necə deyim, bu radiasiya uzaqlaşıb, yəni bunu, necə deyim sizə, hamı təsdiqləyib, artıq bu radiasiya uzaqlaşıb, heç bir təhlükəsi də yoxdur insanlara. Nəhz dostlar, videom burada bitdi. Əgər videonu bəyəndinizsə, bəyənməyi unutmayın və kanalıma abunə olub, mənə dəstək ola bilərsiniz. Sağ olun, salamat qalın, Allaha emanət olun.